İlk zərbəm atamdan dəyib. Atam öləndə evlatlarıma belə yaxın getmirdim. Dünya durub dayanmışdı. Mən elə bilirdim ki, dünya mənim atam var deyə fırlanır. Atam öləndən sonra qolum qanadım. Bir müddət özümə gələ bilmədim. Hətta evlatlarıma deyirdim ki, nə olsun ki, atam yoxdur. Nə edirəm daha mən bu dünyanın? Atamdan sonra anam 8 uşaq böyütmüşdü əziyyətlə. Atamın da xəsiyyəti tündüydü. Onun hamısının nazını çəkə-çəkə evlatları böyüdə-böyüdə. Xəyalımıza belə gəlməyən, ağlımıza belə gəlməyən bir vaxtda bir gözəl, yaraşıqlı qardaşım, Cümşüt qardaşım. Bir qəfil maşın vurdu 44 yaşında. Telefonda duymuşlar ki, Cümşüdü maşın vurdu, gəl. Belə toluyurdum, qaldırdım, dəli kimi olmuşdum. Hə, onda zaman məni bərk-bərk belə sirkələmişdi ki, Cümşüd niyə ölür o sözü demə. Birazdan özümə gəlmişdim. Gördüm ürəyim ağzımdan eşiyə çıxıb, bircə dəfə demişdim ki, Allah mənə səbir ver. Heç olmasa bu torpağa qoyulana qədər mən düzüm, gedim onu görüm. Onda bir dünyam yıxıldı, uçdu dünya. Ondan yeni-yeni hələ bir iki ilə qədər yeni-yeni istəyirdi özümüzə gələk. O böyük qardaşım da o qədər gözəl insan idi. O elə bilirdi biz onun, hamımız onun balalarıyıq. O deyirdi ki, mən qardaşlarıma, bacılarıma, gələn dərdazar hamısı mənə gəlsin. İndi elə, nə bilim, elə kişi xaylağı da biraz çətin olar. Kişi xaylağı, böyük qardaşımız. O da onun ölümünə dözmədi. 2 ildən sonra o da öldü, 2 qardaşım öldü. Deyir, dağlarda daş dərdidir, yanaqda yaş dərdidir. Gəlməsin loğman təbib, dərdim qardaş dərdidir. Sonra 2-3 gün gəzdim, dolandım. Da indi o ev yandı, eşik yandı, kasıflıq, dərdazar. Bilirsinizmi ki, bir qürurlu insan üçün kasıf olmaq dünyanın ən ağır bəlasıdır. Məcbursan para saxlamağa. Getmək istəmədiyin bir yerə getmək özü hər gün ölmək deməkdir. Neçə dəfə belə-belə, yenə ayağa durdum, yenə birləşdim, simlama girdim, Cığatev xanım oldum, davam etdim. Tavət 5 ilə qədər yatsam yuxuma mı gələrdi? O boyda insan, o simada, o qayədə, hündür, boylu, puxunlu, pəhlivan kimi oğlan idi. Bir qəfil düşə yatağa və o da elə gedə, o da məni bax belə tərk edə.